İran prezidenti İbrahim Reisinin helikopter qəzasında həlak olması tarixdə bir ilk deyil. Təəssüflə qeyd eləmək istəyirik ki, bu qəzaya qədər 12 prezident təyyarə və helikopter qəzalarında dünyasını dəyişib. 1940-cı ildə Paraqvay, 1957-ci ildə Filippin, 66-cı ildə İraq, 67-ci ildə Braziliya, 69-da Boliviya, 1981-də Ekvador, 86-cı ildə Mozambik prezidenti həlak olub. 1988-ci ildə baş verən qəzada isə Dost Pakistanın 6-cı prezidenti həlak olub. 1994-cü ildəki təyyarə qəzasında Ruanda, 94-cü ildə qeydə alınan qəzada isə Burundi prezidentləri həlak olublar. 2004-cü ildə Şimali Makedoniya, 2010-cu ildə isə Polşa prezidentinin təyyarəsi qəzaya uğrayıb.